Salam uşaqlar, hər birinizi salamlayıram. Bugünkü dərsimiz kimyəvi reaksiyanın sürətidir. Biz ümumiyyətlə sürət anlayışını fizikadan da tanıyırıq. Yəni sürət e, nə idi? V ilə işarə olunurdu. E, nə deyilirdi? S bölünsün T. Vahid zamanda gedilən yol sürət deyildi. Yəni biz ümumiyyətlə ə danışsaq bunun haqqında. Məsələn, 2 insan müəyyən bir yerə gedir. Həmin yerə təbii ki, eyni vaxtda çatmırlar. Çünki hərəsinin sürətləri müxtəlifdir. Yəni kimyəvi reaksiyalarda belədir. Yəni müxtəlif sürətdə gedirlər. Məsələn, yavaş gedən kimyəvi reaksiyalara biz südün qızqırmasının glikozun südün turşumasının, glikozanın qızqırmasının, dəmirin paslanmasının misal göstərə bilərik. İndi görək kimyavi reaksiyanın sürəti nəyə deyilir. Vahid zamanda reaksiyaya daxil olan və ya alınan maddələrdən birinin molar qatlığının və ya mol miqdarının dəyişməsinə homogen reaksiyanın sürəti deyilir. Yəni bu tərifə dedik. Tərifdə biz nəyi görürük? Birinin molar qatlığının və ya mol miqdarının dəyişməsinə. Ümumiyyətlə biz molar qatlıq, mol miqdarı anlayışını 7-ci sinfdən keçmişik, tanışıq. Deməli, uşaqlar, qatlıq C ilə işarələnir. C bərabərdir nü bölünsün V. Vahid həcmdə qatlığının dəyişməsinə deyilir. Yəni biz e, maddə miqdarının dəyişməsinə deyilir. Yəni ümumiyyətlə bunu biz necə düşünə bilərik? E, Məsələn, həcm e, V həcmdir də bilirik. Həcm e, kiçik olduqca, maddə miqdarı, molo nüsü tox olduqca. Deməli, onda necə olur? Qatı olur. Yəni elə fikirləşirik. Vahiddə mol bölünsün litrdə. Mol nədir? Maddə miqdarının vahididir. Litr nədir? Həcmin deməli vahididir. Ona görə qatlığın vahidi nə olur? Mol bölünsün litr. Mol bölünsün litr. Yəni bu da olur qatlığımızın vahidi. Özü də C ilə işarə olunmuş və biz ümumiyyətcə kimyəvi reaksiyanın sürətinin gedib-getmədiyini necə bilə bilərik? Yəni ki, biz 2 dənə reaksiyaya girməyən maddəni qoymuşuq qaba. Onun üzərindən 1 gün, 2 gün keçsə də orada heç bir dəyişiklik baş vermir. Yəni ki, nə maddənin miqdarı artmır, azalmır. Ona görə də o da kimyəvi reaksiyanın sürətindən söhbət gedə bilməz. Hə. Orada deməli kimyəvi reaksiyanın sürətindən söhbət gedə bilməz. İndi e, homogen reaksiyanın sürət düsturunu biz necə baxa bilərik? Homogen reaksiyanın sürət düsturu bərabərdir plus minus C2 - C1 / T2 - T1. Dedik C nə idi? Qatlıq. E, T nə idi? Zaman. Deməli C2 - C1 yəni müəyyən bir rəqəmdir də. E, onu biz delta C ilə də işarə edə bilərik. T2 - T1 də müəyyən yəni bir e, T2 - T1 dəyişməsini delta T ilə də işarələyə bilərik. Biz burada niyə müsbət mənfi yazmışıq? Onda araşdıra araşdır baxacağıq. Deməli, başlanğıc maddələrinin qatlığının dəyişməsi homogen reaksiya bərabərdir delta C bölünsün delta T. Bax burada mənfi görürük. Və burada yazılıb başlanğıc maddələrin. Burada nə görürük? Məhsulun qatlığının dəyişməsi. Onda nə görürük? Burada yazmışam müsbət. Ə, yəni ki müsbət işarəsi müsbət delta C bölünsün delta T və ya açıq şəkildə müsbət C2 - C1 bölünsün delta T. Biz indi bu müsbət mənfi niyədir ona baxaq. Biz burada kinetik əyrlər görürük. Kinetik əyri yəni ki ə, maddənin ə, vahid zamanda qatlığının dəyişməsinə deyilir kinetik əyrlər. Biz burada görürük ki mən bura yazmışam başlanğıc. Məsələn, başlanğıcda müəyyən ə, qabda tutaq ki müəyyən qədər maddə var. Zaman keçdikcə o maddə sərf olunur. Sərf olunursa o get-gedə nə olur? Azalır. Sərf olunursa azalır. Adi bir həyatdan misal gətirsək, biz yeməyi bişirmək üçün nə edirik? Tərəvəzləri alırıq, hazırlayırıq, axırda məhsul, yəni ki yeməyi əldə edirikdə. Deməli, burada da eyni o qaydada bu başlanğıcda, yəni başlanğıc maddələr var. Zaman keçdikcə onlar sərf olunur deyə azalır. Məsələn, tutaq ki, T1 zamanında C1 biz görürük ki, hardada C1 daha yuxarıda yazılıb. Deməli, onun qiyməti daha böyükdür. Tutaq ki, nə bilim özümün bir rəqəm deyim, 5-dir bəs c2 nədir t2 zamanında c2 artıq 5-dən aşağıda yəni ondan kiçik bir rəqəmdir tutaq ki 3-dür indi biz dəyişməni necə yazırdıq həmişə c yəni ikincidən birinciyi çıxırıq da qayda budur yadınızda saxlayın deməli 3-dən 5-i çıxaq 3-dən 5-i çıxanda nə alırıq mənfi alırıq yəni aldığımız rəqəm sıfırdan nədir yəni c2 çıxsın C1 0-dan e, böyükdür yoxsa kiçikdir? Təbii ki 0-dan kiçikdir. Ona görə biz düsturumuzda başlanğıc maddə deyəndə qarşıda həmişə mənfi yazırıq. Bəs e, məhsul üçün necədir bu? Və deməli, məhsul yoxdur, qabda hələ yoxdur. Başlanğıc maddədən əmələ gəlir də məhsul. Yoxdur axı qabda. O get-getə yaranır. Bax, yoxdur deyə 0-dan başlayır. Görsünüz. Get-getə artır. T1 zamanında C1 tutaq ki, nə bilim 2-dir. T2 zamanında get-getə artıb olub 3. Özümün bir rəqəm verirəm. İndi biz dəyişməni necə yazırdıq? C2 - C1. E, yəni C2 nədir? 3. E, C1 nədir? 2. 3-dən 2-ni çıxanda biz nə tər müsbət qiymətliqlik, yəni 0-dan böyük qiymətliqlik. Ona görə o 0-dan böyükdür deyə biz düsturumuzda bayaqları gördük ki, məhsul üçün həmişə müsbət işarəsini yazırıq. Və qatlığın nə olduğunu da danışdıq. Qatlıq dedik C bərabərdir nü/V. Biz burada maddə miqdarı dəyişir deyə onu delta nü kimi də işarə eləyə bilərik. İndi homogen reaksiyanın sürət düsturunu bayaqlara baxdıq ki, delta C bölünsün delta T idi başlanğıc üçün mənfi, məhsul üçün müsbət yazırdıq. İndi biz burada delta C-nin nə olduğunu görürük. Delta nü/V olduğunu görürük. Deməli C-nin yerinə mən nə yaza bilərəm? Delta nü/V yaza bilərəm. T olduğu kimi qalır burada. Gətirib yazım delta T. Deməli biz ə, homogen reaksiyan sürət düsturunu ə, çıxarda vahidini çıxarda bilərik vahidi onda nə olar delta nu bölünsün v nə idi bayaq demişdik mol bölünsün litr yazıram mol bölünsün litr litr vurulsun T-nin vahidi nədir? Hamımız bilirik ki, T-nin vahidi zaman, yəni saniyədir. Deməli, mol bölünsün, litr vurulsun, saniyə olur homogen reaksiyanın düsturu. Bəs heterogen reaksiyana nədir? Homogen reaksiya, yəni vahid həcm dedikdə bayaqları, vahid həcmdə dəyişən maddə miqdarı qatlıq və yaxud da deyirdik. Yəni vahid həcm deyirdik. Artıq burada heterogen reaksiya deyəndə bək maddələrdən söhbət gedir. Bək maddənin nəyi olur? Səthi olur. Ona görə biz burada delta nu bölünsün V yox, artıq S vurulsun. S vurulsun delta T -yə yazırıq. Yəni vahid həcm demirəm axı, səth deyirəm. Səthi S ilə işarə edirik. Vahidə yenə də delta nu-nun vahidi nə idi? mol. Delta T-ninki nə idi? saniyə. Bu is nədir? Sətdən, sahədən söhbət gedirsə, onda onu biz metr kvadratı və yaxud da santimetr kvadratı kimi yaza bilərik. Heterogen reaksiyanın sürəti artır. Nə zaman artır? O səth xırdalandıqca. Yəni bək maddənin səthi artdıqca, yəni bək maddə xırdalandıqca, bunu ayrı necə deyə bilərik asan dildə? Məsəl üçün biz dərmanı tabletkalar olur atırıq. Məsələn, əzib atmaq lazım olanda bütöv suya atanda tez həll həl olur. Yəni bizə lazım olan formaya keçir, yoxsa əzdikdə, əzdikdə, çünki əzdikdə onun səthinin sahəsi artmış olur. İndi isə biz kitabımızdakı çalışmalara baxa bilərik. 8-ci sinif səhifə 135-də 2 çalışmalara baxın. Hə, uşaqlar, davam edirik. Deməli, bu 8-ci sinifdə 135-ci səhifədəki çalışmaların izahıdır. Gəlin baxaq görək bizə nə deyir. Deyir ki, birinci çalışmamızda N2 üzərində gəl O2 NO reaksiyasında oksigenin mallyar qatlığı 5 saniyə müddətində 1 mol/l-dən 0.4 mol/l-ə qədər azalmışsa, reaksiyanın NO-ya görə sürətini hesablayın. Hə davam edirik deməli biz birinci verilənləri ninəməliyik, yazmalıyıq təbii ki. Yazıram ki 5 saniyə müddət deyirsə, delta T bərabərdir 5 saniyə, delta T bərabərdir 5 saniyə. Sonra C1 bərabərdir 1, C2 bərabərdir 1 mol bölünsün litr. C2 bərabərdir 0.4 mol bölünsün litr. Düsturumuz nə idi bizim? biz durumumuz başlanğıc maddəyə görə V homogen bərabərdir V homogen bərabərdir mənfi C2 - (-C2 - C1 / C2 - C1 / delta T-dir. İndi biz yazırıq burada. Mənfiində unutmuruq. C2-imiz nə qədərdir? 0.4. C1-imiz nə qədərdir? 1. T-imiz nə qədərdir? 5. Deməli biz mənfi 0.4-dən 1-i çıxanda eləyir -0.6. Bu mənfi ilə bu mənfi bir-birinə aparır, onda olur müsbət 0.6. Müsbət 0.6-nı da biz nə etməliyik? 5-ə bölməliyik. O da eləyir 0 0.6-nı da biz 5-ə bölürük, alırıq 0 ində 112. Deməli bu olur bizim nəyə görə sürətimiz? Bu olur bizim oksigena görə sürətimiz. Biz də reaksiyadan nə görürük? Reaksiyadan görürük ki, oksigenlə azot bir-bir sərf olunduqda NO 2 dəfə artıq alınıbdır. Yəni NO-nun sürəti oksigenin sürətindən 2 dəfə çoxdur. Yəni biz burada oksigena görə sürət soruşdu, tamam, tam cavab 0.12 ola bilərdi. Amma axı bizdən cavabı NO-ya görə soruşur. NO-ya görə soruşursa, 0.12-ni biz nə eləməliyik? 0.12-ni 2-yə 0.12-ni 0.0112-ni, başa düşdünüz, 2-yə vurmalıyıq. O da eləyir 2 dəfə 2, 24, 2 dəfə 1, 2, 2 dəfə 0, 0, 0.000 124 də oldu birinci çalışmamızın həlli. Sonra deyir qrafika əsasən 2 mol CO üzərinə gələnsin oksigen alınır və 2 mol CO2 reaksiyasının CO2 görə sürətinin yəni mol/litr/saniyəsi ilə hesablayın. Biz burada nə görürük? Biz burada oksigena görə görürük. Yəni oksigena görə biz burada görürük ki, delta T-nə qədərdir 20 C1 nə qədər imiş? 2. C2 bərabərdir. Yox, C1 bərabərdir, deməli 4. 1-ci 4 imiş. Sonra sərf olunub azalıb, olub C2 2. Deməli, düsturumuzdan nə yazırıq? C1 bərabərdir. C1 bərabərdir 4. C2 bərabərdir 2. T bərabərdir T bərabərdir 20. Deməli ə, həll eləsək, oksigendən söhbət gedirsə mənfinini unutmuruq. V bərabərdir mənfi ə, C2 nə qədərdir? 2. 2 çıxılsın. C1 nə qədərdir? 4 bölünsün 20. Deməli 2-dən 4-ün çıxanda mənfi 2. Amma qarşıda da mənfi var axı. Bax bu mənfi ilə o mənfi 2 mənfilər bir-birini aparır, müsbət eləyir. Müsbət 2-ni də 20-yə böləndə eləyir 0.1 mol bölünsü litr bölünsün olsun, saniyə. İndi bizdə nəyə görə soruşur? Sürəti. Biz oksigena görə tapışırıq. Biz burada oksigeni yazmağı unutmuruq, çünki bizim qrafikimiz də oksigendən gedir söhbət. İndi amma bizdə nəyə görə soruşur? CO2-yə görə soruşur. Deməli oksigendən 1 sərfi olanda CO2-dən 2 dəfə artıq alınırmış. Yəni CO2-nin sürəti oksigendən 2 dəfə çoxdur. Deməli bizim cavabımız 0.1 yox, 2-yə vururuq, cavabımız olur 0.2 sonra deyir uyğunluğu müəyyənləndir. Reaksiyanın ilkin maddələrə görə sürətinin vahidi bizə verilib mol bölünsün litr vurulsun saniyə. Yəni bu hansı reaksiyadır? Bu homogendir, homogen. Bu isə heterogendir. Çünki metr kvadratı verilib bizə burada. İndi reaks ilkin maddələrə görədir. Biz keçmişə baxsızdan homogen reaksiya nəyə deyilirdi? Homogen reaksiya başlanğıc maddəyə görə desə, yəni başlanğıc maddələrdə aqreqatları eyni olmalıdır. Məsələn, qaz-qaz bu hansı da homogendir. Deməli bu 1-ə gedir. 1-ə gedir məsələn. Burada yazsaq 1-ə gedir A. 1 var, 2 var da, bir də. 2-də artıq karbonun, yəni kömür aqreqatı alı bərkdir. Onda o hansıra gedir? Bərk varsa o 2-ciyə gedir, 2-yə gedir B. Sonra qaz-qaz, yəni homogen reaksiya dursa 1-ciyə gedir buda gedir birinciyə D. Sonra kükürd nə haldadır? Bərk haldadır. Deməli o hara gedir? Bərk varsa metr kvadratı olan, yəni ikinciyə gedir D. Sonra yenə də kalsium bərk haldadsa o da ikinciyə gedir. Sonra qrafika əsasən deyirik, N2 + 3 mol H2 alınır 2 mol amoniak reaksiyasının hidrogenə və amoniaka görə sürətini hesablayın bizə burada qrafiklər verilib. Biz ə, qrafikdə nə görürük? Azotun başlanğıc qatlığı 6 inç 10-cu saniyədə. Sonra 20-ci saniyədə 10 saniyə keçəndən sonra 2 olubdur. 2 olubdur. Deməli ə, yazırıq ki ə, C1 = C1 = 6 C2 = 2, T1 = 10, T2 = 20. İndi biz e, düsturumuzu yenidən yazırıq. V = delta C2. Azot başlanğıc maddədə yoxsa məhsul başlanğıcdır? Onda mən bura nə yazmalıyam? Mənfinə unutmuram. E, yəni bir dəqiqə əməl yazım. V bərabərdir mənfi C2 - C1 / T2 - T1. Gəlin e, yerinə yazaq. Mənfini unutmuruq. C2-imiz nə qədər idi? 2. E, - C1-imiz nə qədər idi? 6 / T2-imiz nə qədər idi? 20. T1-imiz nə qədər idi? 10. On. Onda bu həll edək bu misalı. Yəni ə 2-dən 6-sını çıxanda nə qalır? Mənfi -4. Amma qarşıdakı mənfi ilə o mənfi bir-birini aparır, müsbət 4 olur. Yəni onda 4 bölünsü müsbət 4. 20-dən 10-u çıxanda 10 burada ona böləndə nə alırıq? 0,4 alırıq. Deməli, bizim azotə görə sürətimiz nə qədərdir? Azotə görə sürətimiz 0,4-dür. Bu mənə nəyi soruşur? Hidrogenə və amoniaka görə dəyər soruşur. Deməli, azot 0,4-dür, amoniak 2 dəfə ondan çox ə, sərf olunmuşdur. Yəni ki, biz onda 0,4-ü nəyə vurmalıyıq? 2-yə vurmalıyıq. Onda amoniaka görə sürət 0,8 yimiş. Bəs azot nə tərif imiş? Azot ə, azot yox, başlanğıc hidrogen demək istədim. Deməli, azot Bir dəfə e, sərf olanda hidrogen onun 3 dəfə çox uymuş. Yəni 0.4-ü biz 3-ə vurmalıyıq da hidrogeni tapmaq üçün. Çünki azotdan 1 sərf olanda hidrogendən 3 sərf olanda amoniakdır yaranırmış. Deməli 0.4-ü 3-ə vuranda eləyir 0.12. Bu da oldu bizim 4-cü çalışmamızın həlli. Sonra e, yavaş sürətlə gedən reaksiyaları seçin. Mən bayaq izah da demişdim sizə. Deməli hansılar idi? dəmirin paslanması, hidrogenin yanması yox, çox sürətlidir, sualınır. Deməli, biri götürürük, bir də beşdə sütün çürüməsini götürürük. Sonra deyir ki, həcmi 2 litr olan qapalı qabda hidrogen ilə xlorun qarşılıqlı təsirini tez nəyinirik biz? Hidrogenlə xlorun qarşılıqlı təsirini yazırıq. Hidrogen ilə xlorun qarşılıqlı təsirini yazaq. Yazırıq H2 üzərinə gəl Cl2 alınır 2 H e, xlor. Der həcmi 2 litr olan V bərabərdir həcm V. Həcm V isə V bərabərdir 2 litr olduqda 10 saniyə müddətində delta T-ni verib də özü nə qədə verib? 10 saniyə. Sonra e, 1 mol HCl alınarsa reaksiyan hidratəyə görə sürətini hesablayın. 1 mol xlor alınarsa, deməli delta C-miz də bərabərdir nəyə? 1-ə. HCl-dan söhbət gedirsə, yəni ki məhsuldan söhbət gedirsə, müsbət yazacağam. Yəni yazmalıyam düsturun qarşısında. Onu unutmuruq. V bərabərdir, yəni mənfi yazmıram. Delta C-mənə qədərdir 1. T-mənə qədərdir 10. V nə qədərdir? 2. Bu düsturu yəqin ki, xatırladınız da hansı düsturdu? V homogen bərabərdir. Nü bölünsün. Mən burada nə yazmışam sizə gəlmişəm. Bunu nü edirik də. Düsturu bir dəqiqə yazım sizə aydın olsun, qaranlıq olmasın. V bərabərdir delta nü bölünsün V vurulsun delta T. Düsturumuz bu düsturdu. Nüümüz nədir? 1. V-miz nədir? T-miz nədir? 10. Yazmışam. İndi burdan bunu hesablayaq bu misalımızı. 1i 20yə böləndə nə neiyir? 0-dan 100%-də 5 edir. Kitab 5in 11 yadda. Oy, 0.5 bağışlayın. Deməli 0.5 edir. 0.5 çaşmayın sonra. Ə indi nəyi soruşur bizdən? Ə, reaksiyanın hidrogenə görə sürətini hesabla. Biz nəyə görə tapışıq? Biz HCl-ə görə tapışıq reaksiyamızın sürəti. Bu məndən hidrogenə görə soruşur. Baxıram ki, hidrogenin 1 sərf olanda HCl-dən 2 alınırmış. Yəni HCl-un sürəti hidrogenin sürətindən 2 dəfə çox uyğur. Deməli, mən nə almışam HCl-ə görə 0.1. 0.5-dən indi mənim cavabım nə olmalıdı? 2 dəfə az olmalıdı də. Hidrogenin sürəti çünki HCl-un sürətindən 2 dəfə azdır. Onun qarşısında 2 var, bunda yoxdur. Deməli 0.5-i ne ilə əməliyəm? 0.5-i 0.5-i 2-yə bölməliyəm. Deməli mənim cavabım 0.5 bölünsün 2 olur. O deyilir 0.25. Bəli, bu qədər. Deməli ümidvaram ki, bu çalışmalarımız da sizə aydın oldu. Hələlik sağ olun. Növbəti dərslərə qədər.